Hər kəsə salam. Ən son xəbərləri izləmək üçün kanala abunə olmağı və bildirişləri aktiv etmək üçün zilə basmağı unutmayın. Xəbərlərdən hamı xəbərdar olsun. 36 illik ömrünün yarısını vətənə xidmət təsir edən vətən müharibəsi qəhrəmanı Halrut Fateh Cəmal İsmayılov 1984-cü ildə Neftçalada dünyaya gəlib. 2002-ci ildə hərbi xidmətdə olarkən komandanlığın diqqətini çəkən Cəmal daha sonra hərbçi olmağa qərar verib. O, xüsusi təyinatlı qüvvələrdə kəşfiyyatçı kimi fəaliyyətə başlayır. Cəmal rus, ingilis və erməni dillərini mükəmməl bilir. Aprel döyüşlərində isə qəhrəmanlığı ilə fərqlənib. Vətən müharibəsinin başlaması zamanı Cəmal İsmayılovun ilk cümləsi belə olur. Bu dəfə torpaqlarımızı mütləq geri qaytaracağıq. İkinci Qarabağ müharibəsi iştirakçısı Cəmal İsmayılov Füzuli, Cəbrayıl, Zəngilan, Hadrut və Ərgünəş yüksəkliyinin, həmçinin Laçın dəhlizinə nəzarəti təmin edən yüksəkliyin alınmasında xüsusi fədakarlıq göstərir. O, Füzuli uğrunda gedən döyüşlərdə yaralı yoldaşına kömək etmək istəyərkən yaralanır. Yaralandığını isə ailəsindən gizlədən Cəmal sağaldıqdan sonra yenidən döyüşə yollanır. Rabitə sahəsində mütəxəssis olan hərbçimiz ermənilərin rabitə sisteminə qoşulur. Hadrutu müdafiə edən 1500 nəfərlik erməni briqadasına erməni dilində əmr verir ki, geri çəkilin. Beləcə bir güllə belə atmadan 1500 nəfərlik ermənini zərərsizləşdirir. Cəmal İsmayılov oktyabrın 21-i şəhidlik zirvəsinə ucalıb. Allah rəhmət eləsin. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.